Belçika'nın Gent Üniversitesi'nin Flamat Biyoteknoloji Enstitüsü koronavirüsa qarşı vaksinin hazırlanmasında əhəmiyyətli yol qət olunduğunu açıqlayıb. Haber Global'ın məlumatına göre, enstitüsün alimlerinden Profesör Javier Salins laboratoriya şəraitində COVID-19'u zərərsizləşdirdiklərini qeyd edib. Üniversitenin Twitter hesabında verilən açıqlamada Javier Salins ve Gent Üniversitesi'nin Tibbi Biyoteknolojiya Mərkəzinin Araşdırma Qrupu tərəfindən potensial COVID-19 virusunun mühazəsi sahəsində inqilabi bir iş həyata keçirildiyi qeyd olunub.